Laçında əlverişsiz hava şəraitində azan Azərbaycan hərbiçisi Ruslan Pənahov doğulduğu Şəmkir rayonuna gəlib. Ruslan Pənahov bugün axşam saatlarında ailəsinə qovuşub. Qeyd edək ki, Laçında əlverişsiz hava şəraitində azan Azərbaycan hərbiçisi martın 5-də Ermənistandan Bakıya gətirilib. Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumata görə fevralın 28-i səhər saatlarında Azərbaycan ordusunun əsgəri Pənahov Ruslan Eldənizoğlu Laçın rayonu ərazisindəki xidməti mövqelər arasında hərəkət edərkən əlverişsiz hava şəraitində istiqaməti itirərək azıb. Ermənistan tərəfi isə açıqlama yayaraq şərti sərhədi keçən Azərbaycan əsgərinin saxlanıldığını bildirib. Ermənistanda Azərbaycan ordusunun hərbiçisinə qarşı uydurma ittihamlarla cinayət işi açılıb. Ruslan Pənahov müstəntiqin qərarı ilə həbs olunub. Martın 4-də Ermənistan İstintaq Komitəsi Azərbaycan hərbiçisi Ruslan Pənahovla bağlı cinayət təqibinə xitam verib. Ermənistanla Azərbaycan arasında əldə edilmiş razılaşmaya əsasən, eyni zamanda xoşməramlı jest olaraq Ruslan Pənahovun Azərbaycana təhvil verilməsi barədə qərar qəbul edilib.